Salatların vazgeçilməzlərindən olan xiyarın 96% tərkibi sudan ibarətdir. Zəngin minerallar və vitaminlərdən ibarət olan xiyar həm dəriyə, həm də bədənə olduqca faydalı bir tərəvəzdir. ŞOTV-nin məlumatına görə, detoks içkilərində çox sıx istifadə edilən xiyar suyu zəngin minerallar ilə zəngin bir qida olması ilə bədəni qidalandırır və təmizləyir. Xiyar suyu yay aylarında ləzzətli və təravətləndirici xüsusiyyəti ilə seçilir. İstilik səbəbi ilə ortaya çıxan hərarət problemini də aradan qaldırır. Xiyar suyu artıq çəkilərdən xilas olmaq üçün möhtəşəm bir içkidir. Yeməklərin yanında asidli içkilər və meyvə suları yerinə xiyar suyu içərək ən az 200 kalori daha az almaq mümkündür. Xiyar suyu diş əti problemlərini və ağız bakteriyalarını da təsirsiz hala gətirərək pis qoxuları aradan qaldırır. Sümük sağlamlığında əhəmiyyətli rol oynayan və tərkibində K vitamini olan xiyar suyu ilə sümük xəstəliklərinə tutulma və bu xəstəliklərlə birlikdə ortaya çıxan ağrıları azaltmaq mümkündür. Xiyar suyu dəri xəstəliklərinin sürətlə yaxşılaşmasına və bakteriyaların təmizlənməsinə də çox faydalıdır. Bu və digər məlumatları öyrənmək istəyirsinizsə, ŞOTV-yə abunə olub bildiriş butonuna basmağı unutmayın. Orxan Şirinli, ŞOTV. Ən maraqlı görüntüləri izləyib ölkə gündəmindən məlumatlar əldə etmək istəyirsinizsə, Orxan Şirinli TV yazıb abunə olaraq bildiriş butonuna basmağı unutmayın.